itirmişəm, gəzirəm onu. Nə əvvəli yadımdadır, nə də ki sonu. Dedim görərsiniz bəlkə siz onu. Axtarıram, tapılmır, bilinmir ki yerləri. Çıxın çörə yoruldum, ay uşaqlıq illəri. Ay uşaqlıq illəri. Gizlən paç oynadı bu dünya məndən. Elə gizləndi ki, tapa bilmədim. Kimdən soruşdum, dedi görmədim. Baxdım ki, gəzir mənim təkamı. Hələ də axtarıram o uşaqlıq dünyamı. Ay dələdiz uşaqlıq, geriyə dön bir anlıq. Hər gün səni düşündük, saç ağardı, qocaldıq. Ay dələdiz uşaqlıq. O uşaqlıq illəri elə düşür yadıma. Heç özüm də bilmədim necə ötürdüm illəri. Qarğudan at düzəldib, atı çapan günləri. Dolanıram xəyalda, öz elimlə, obamla. Əyaqyalım baş açıq, gəzirəm hər məhləni. Orda qoyub gəldiyin simtəkər arabamla. Nələr qoyub gəlmişəm uşaqlıq illərimdə. Yadına heç düşürmü nənənin isti çörəyin, təndirin qırağında şirin-şirin yeməyin. Mən vətənin dəlisiyəm, mənə dəli deməyin. Boşuna düşüncədir, bilirəm ki xəyaldır. Uşaqlıq illərim o kətdə qaldı, o kətdə qaldı. Sonralar yeri bilinir demə, o illər dağ kimi durdu qəstimə. Məktəbdən acından evə gələndə elə qaçırdım nənəmin üstünə. Evdə nə var yeməyə tələsirdim deməyə. Nənəm deyirdi bala, nə tez geriyə döndün, barı müəllimi gördün. Nənəmin qarşısında eləməzdim dururdum, bir dəqiqənin içində yüz yalan uydururdum. Vermirdim ki illəri zaman əlimdən aldı, uşaqlıq illərim o kətdə qaldı, o kətdə qaldı. Yadıma düşür o məktəbin yolları, əsir idi məktəbin qız sevən oğlanları. Orda sevgi yaşayan, orda məhəbbət görən unudarmı onları? İnanmıram unutsun, keçsə də lap nə qədər. O sevgi, o məhəbbət qəbrə canından gedər. O gözəl günləri kim unudardı? Hər günü